bu gecəyə yetişdik axır ki. Və ən çox ehtimal olunan gecə Ramazanın 27-ci gecəsi. İndiyə qədər əlbəttə ki, tək gecələr Peyğəmbərimiz buyurub, amma ən çox ehtimal olunan gecə, çünki Peyğəmbərimizin də vaxtında, ondan sonra sahabilərin də dönəmində, Əhl-i Beytin dönəmində bu gecə haqqında and içənlər var. Kəb buyurur ki, radiyallahu anh, and içir ki, 27-ci gecədir. İbn Abbasdan gəlir rivayət. Həqiqətən də Rəbbimizə həmd olsun, bu gecəyə ki, yetişməyimiz böyük bir fürsətdir, neymətdir. Baxın, bu gecə bəlkə də dünya müsəlmanlarından milyarddan çox insan namaza hazırlaşır. Məkkədə ümrəyə gedənlərdən soruşdum, deyirlər ki, Məscid-i Harama yaxın durmaq mümkün deyil. Düşünün, Məscid-i Haramdan 5 kilometr yolda insanlar namaz qılırlar, hər yer dolub daşır. Mədinə məscidi, Qüdüs, Türkiyə, bütün dünya, bütün İslam ölkələri, bəlkə 1 milyarddan çox insan bu gecəni gözləyirlər. Həqiqətən də Qədir gecəsi aləmlərin Rəbbindən İslam ümmətinə bəxş edilən bir ilahi hədiyyədir.